2 ildir mənim oğlum xəstəlik, onsilik keçirdi ağrından, hemoqrafikdir nədir ondan. 2 ildir müraciət edirəm, mənim uşağıma 50 kağızı verə bilmirlər. Niyə görədir, bilmirəm. Kanalımıza Salyan rayonunun Qarabağlı kənd sakini Babayeva Bədircahan Mehdi qızı müraciət edərək bildirir ki, onun oğlu 2 ildir ağır insult keçirərək əmək qabiliyyətini itirib. Xəstəlik ilə əlaqədar əlilliyin təyin edilməsi üçün sənədləri toplayıb xəstəxanaya təqdim etsə də heç bir nəticə olmayıb və əlillik indiyənəcən təyin edilməyib. Vətəndaş Prezident İlham Əliyevə müraciət edərək kömək istəyir. Salyan rayonu Qarabağlı kəndində yaşayıram. 2 ildir mənim oğlum xəstəlik, onsilik keçirdi ağrından, hemoqrafikdir nədir ondan. 2 ildir müraciət edirəm, mənim uşağıma 50 kağızı verə bilmirlər. Niyə görədir, bilmirəm. Deyirlər, yat yatıram, ümumiyyətliyə deyirəm, hamısını edirəm, mənim uşağımın kağızı gəlmir. Mən bu uşaq nə yeməlidir, mənə başa salın görürüm. Onun xəstəlik, mənim pulum yoxdur, imkanım yoxdur, onu mancı elətdirəm. Bir də pensiyalıdan, pensiyada öbürünün uşaq saxlayıram. Mən kimə deyirəm, heç kimi ad elə bilim. Xahiş edirəm, gəlin yoxlayın, çəkin, baxın. Görün, mən nə vəziyyətdə yaşayıram da, başqa dönüm. Mən də istəyirəm ki, bu da hamıdan geri qalıb. Çörək qazanandır, bir də çörək qazanan budur. O da xəstə yeriyə bilmir, şikayətçi. 50 kağızı niyə görə vermirlər? 50-lik olsa mən də apararam, ada göstərərəm, nətər deyərlər. Masaj apararam, dava dərmanını ala bilmirəm, qalıb. O boyda oğludur, bir dənə uşağım var. Xahiş edirəm, Mehriban Əliyevadır. İlham Əliyev yoldaşlarım. Yatər deyilə, prezidentimiz deyil, ondan başqa mən heç kimə müraciət eləyə bilmirəm. Odur biz, baxsın, görsün ki, xahiş edirəm, mənim uşağıma 50 kağızın ala versinlər mənə, mən o uşağıma bir dənə, yatər deyilə, dava dərman alam. Xahiş edirəm sizdən, yoldaş, hörmətli prezidentimiz, hörmətli Mehriban xanım, xahiş edirəm sizdən, mən bu işimə 50 uşağına kömək eləyəsiniz.